Əziz dostlar, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində Xırdalan dairəsinə yaxın yeni tikili, Qazlıyev Kopçolu 16 mərtəbəli binanın 11-ci mərtəbəsində ümumi sahəsi 76 kvadratmetrdən ibarət bir otaqdan çox otağa düzəlmə mənzilimiz çıxıb satışa. Tanış olaq mənzilin birinci yataq otağı ilə. Çox yaxşı proyektdir bu proyekt. E, mənzilin 76 kvadratmetr olmasına baxmayaraq sahəsi 3 otağa çox uğurla düzəldilib. Otaqlar iri qalıb, dəhliz kifayət qədər iri qalıb. Baxın bura dəhlizdir. Mənzildə təbii ki, mətləx olan hər bir yer isili döşəmədir. 115.000 manat mənzil üçün start qiymət təyin edilib. Normal qiymətdir, bazar uyğun qiymətdir. Xırdalanın girişində yerləşir. Bunda əlavə qeyd etdim ki, endirimlə nəzərdə tutulub təbii ki. Qopçalı olduğuna görə rəsmi şəkildə dövlət tərəfindən ipoteka ayrılan müştərilər, yəni bank tərəfindən rəsmi iş yeri olub banka müraciət edən və bank tərəfindən e, ipotekası təsdiqlənən müştərilər müraciət edə bilərlər. Sənədlər qaydasındadır. Qonaq otağıdır. Yenidən baxaq və keçək digər otaqlarla tanış olaq. Növbət otaq, burada yataq otağıdır. Çox rahat şəkildə demək olar ki, bu mənzil bu il bu qiymətdə. Əmin ola bilərsiniz ki, gələn il Təxminən bir 6-7 aydan sonra artıq bu tipli mənzillər xırdalanda satışa çıxarılmayacaq 125-128 min manatlı. Çünki yoxdur, satışda ev yoxdur, tikinti yoxdur, bina tikilmir artıq. Tək-tük mənzillər qalıb binalarda. Biz də onları çəkib təqdimata aparırıq, satmağa çalışırıq. Burada da yerləşir digər hissə, eyvan hissəsi geniş. Və qəşəngdə belə qabağa açıqlıq ürəyə çan eyvanı var. Eyvan sahəsi var, baxışı var. Zəng edin, gəlin baxın. Bəyənənsəniz sahibləsə siz razılaşdıra bilərik. Satən adamdır, razılığa gələcək. Kanalımızda ev çoxdur. Əməkçi ilə əlaqə saxlayın. Bu günə bu qədər. Təşəkkürlər. Sağ olun.